Qaqa, işləri işlədik. Rəis deyir, üst partiyaya gedin gəlin, bu mebel sexinə vermək lazımdır. 15 min manat pul götürəcəyik 3 reysə. Burası maşında hər tərəfinə bax, gör təkərlərdə zatda problem zad yoxdursa yola düşə yavaş-yavaş. 10-15 dəqiqə yola düşmək lazımdır. Arxada taxta da var, lazım olsa bunlar da kəsərik çatmasa, orada da işləmişik. Bu tərəfdə də var, hər yerdə taxtamız var, qabaqda da var. Yaxşı qaqa, bir dənə baxım görüm təkərlərimiz zadımızın vəziyyətinə. Məncə normaldır, bunlar da normal şəkildədir. Heç bir də boş zad deyil. Pul onun öz yerindədir məncə. Hop, kamazımız da yerindədir. Maşın hazırdır, problem yox. Səhsən xodda 5-10 dəqiqə qısın, düşək yola. Yaxşı qoqa, gözü görürüm bir dənə. Hop, keçək oturaq bir dənə maşında, kamazımızda. Basaq bir dənə. Nə qarır belə? Oy, bu nə qarır belə? Motoru başı qaçıb ya. Neş belə iş, gəs yanır, gəs sönür. Qoqa, maşında problem var, yandıra bilmədim. Ki özüm bir dənə yandı. Sən mən başa sala bilmədim bundan. Yaxşı qoqa, yaxşı. Yanır təzən sönür, yanır təzən sönür. Xotlanmır ki, bu. Oy, dezibili çıxdı ki, ay. Müdür dedi ki, bunları bu günə həll eləmək lazımdır. Bunları verməsə, 15 min manat deyir ya ki. Hər reisə 50 manat pul verir, 10 dənə reisdir. Gör nə qədər pul qazanacaq. Gözə bir dənə zəng edim kirayə qaraja. Kirayə qarajda bir dənə marşusu var. Zəng edim onu gəlsinlər bir dənə telefonlar baxsınlar. Ay, qoqa, salam, nətərsən? Var, nə yox, salamatçılıqdır, şükür. Gör nə deyirəm sənə. Problem var, bizim kamazda problem var, yanmır. Başın çıxır sən kamazdan. Alo, kirayə qaraj buyurun. Mali Şusanın babasıdır, menecer. Kamazımızda problem var. Aa, sən, nə var, nə yox, şükür, salamatçılıqdır. Başı çıxır, başı çıxır. Yaxşı, gözlə bir dənə verim özünə. Ay, nə bə, danışdı. Taxta sexindəndir, gör nə deyirlər, gəl bu telefonu. Ver, baba, ver. Salam eləyəkin. Kamazısa, baxaram da, yəni, böyük motoraya girişməmişəm açığı. Gəlib bir dənə baxım, problem yoxdur. 15 dəqiqə oradayım. Tez gəlmək lazımdır, yaxşı, 5 dəqiqə oradayım. Baba, fısa, otur getdik. Deyir ki, bir dənə kamaz var, onu patlamaq lazımdır. Otur, otur maşına. Danışdın, qaqa. Yaxşı, gəlirlər. Gedək bir dənə çaydan zatdan qoyaq, çay 5-10 dəqiqəlik, gəlinə qədər. Yaxşı qaqa, yaxşı getdik. Baba, otur, otur, otur getdik. Gəldim qaqa, gəldim, gəldim. Hoppa, gedək görək taxta sexidir. Sən tanıyırsan oranı, dedi, babın tanıyır. Tam, mən çox seyləmədim. Tez getmək lazımdır, təcili variantda gəlməlisiniz. Yenə çox düyüşümüz var, aparmalıyıq. Hər kəsə salam dostlar, yeni bir bölümümüzə xoş gəlmişsiniz. Bu dəfəki mövzumuz olacaq Supra VC Ford Mustang. Bizim köhnə Mustang var idi, bildiyiniz kimi. Şəkildən də gördüyünüz kimi dostlar, Supra VC Mustang. Bütün maşınları satmışıq, qəşəng də pulumuz var. İndi görək, başımıza nə iş gələcək bu videoda. Çox spoiler vermirik, başlayaq görək. Hop, saxla burada. Ola bir baş söndü ki bu da. Oo, qohum, nə var, nə yox, salamatçılıqdır. Gəldi nəvəm, gəlsin bir dənə baxsın bu maşındır. Salam, əleyküm, salam, salam. Dediniz 5 dəqiqə, 1 dəqiqə yarıma buradayam. Salam, salam, xoş gəldiniz. Sən Allah yetirdi, gəl bir dənə baxsan canına buna. Bizim təcili getməyimiz lazımdır. Bu kamaz da xotlanmır, gör nəyindəndir bu. Yaxşı, qaqa, yaxşı, bir dənə baxım buna, görüm bir dənə yoxlayım. Hop, xotlanmaq istəyir, prusa xotlanmır. Abi, 100% Svetsadandı, gözə görüm. Girin biraz motor tərəfə, motorxanaya. Bu motorda, motorda əməlli başdı. Kamazın öz motorudur ya, yığıblar. 8 silindirli V12 motor olmalıdır səfərməmsə bunda. Özü görüm, bir dənə girim arxasına, bəlkə Svetsadan zatdan deyə, yağına bir dənə suyuna baxım. Hop, soqaqa bir dənə özdə təzənə yoxluyum. Aha, xotlandı görürsən, 2 dəqiqəli işdir o. Svetsanı bir dənə taxır, açırsan, ağzın zadını təmizləyirsən, təzən taxırsan üstünə. 2-3 dəqiqə qoy yansın. Çox sağ ol, qaqa, çox sağ ol. 2 dəqiqə həll elədin, hal aldı sənə. Xərcimiz nə qədərdir? Bizdən olsun, qaqa, bizdən olsun. Yox, qaqa, elə söhbət olanmaz. Gələ, hələ bir dənə 10 manatı özünə benzin vurarsan, oradan bura boş-boşuna gəlmə. Maşını da biraz qıssın, çıxaq yola. Allah köməyin olsun, çox sağ ol. Sağ ol, qaqa, sağ ol. Baxın bir dənə buralara zada, məli başlı yerində deyil. Vay, bu nə maşındır, hə? Bu nə maşındır, sən canım? Motor zad tüstülüyür. Oy, da Toyota Supra deyil bu. Ola, Toyota Supra'ya bax. Oha, paslanıb gör nə günə qalıb qaqaş. Camat bunu göydə axtarır. Bunlar atıblar bunu çöllüyün ortasına. Ay, Toyota Supra, ki, Toyota Supra. Gördüm qaqalar, bu YouTube'da konkret Supra çəkənlər zad oldu. Dedim mən də bir dənə çəkim də. Baba, ay baba, gəl bura bir dənə, gəl bura bir dənə. Gəldim nəvə, gəldim. Ola, bir dənə maşın var, nə maşındır? Maşında çıxmır. Sən maşın tanış gəlmədi ya mənə. Ay, nə günədir, bala, bu neynirsən bunu? Bala, bu nə üçün nədir bu? A baba gör nə tapmışam, sərvətdir bu sərvət, Toyota Supra. Bilirsən neçədir bu? Bunun motoru zadı, yəni motoruna bir dənə əl gəzdirirsən, motor olur 1000 HP, 1600-ündə. Yəni bu motor da düzdür, təmiz-təmizə oxşuyur, amma yəni buxar zad çıxır motorundan. A yəqin ki, suyu zadı buxarlanır, gün vurub motorun üstünə, suyu zadı buxarlanır hamısı. Ə bala, neyinirsən bunu, köhnə maşındır, heç Azərbaycanla tanımır.
alınmır. Gör nə gündədir, çıxıb pasın zadın içindədir. Təkərlər zad da boşalıb. Ə, baba, bilmirsən ey ağzın maşındır. Sən qoza kişisən, hardan biləsən bu nə maşındır? Özür görəm, bir dənə bunlardan maraqlanın. Ay qoqa, arxada bir dənə Toyota var, kimindir o? Ay, bizim müdüründür. Vaxt uşağı zad almışdı, əbəskəri idi. Atdı qaldı orada, yazdığı maşını sürdü. Sürdü, motorun zadına dağıdı deyəsən. Motoru xotlanır ya xotlanmır, problem var motorunda. Maraqlana bilərsən, bu satırlar yoxsa yox, mən almaq istəyirəm onu. Bütün maşınlarımı da satmışam, məsələn, qəşəng proyekt yığmaq lazımdır. Gördüm, hələ maşını sürüyüb zad, yəni hayfdır da, günün altında qaldı. Allah bilsin, neçə il saxlayıblar orada. Qaqa, 3 ildir oradadır, dünənləri sənin bu xotluyum. Maşın motoru belə sizə tüstülədi, bilmədim ta nədədir, dünəndən belə tüstülüyür. Bir dənə müdürlə danışım görüm. Alo, salam müdür, nədəsən? Bizim maşın var idi, Toyota. Sizin uşaq almışdı o vaxtı, həvəskərdi. Bu maşını istəyirlər, usta gəlib, bizim Kamazda problem var idi. Yəni, satmaq da fikrimiz var bunu. Neçəyə verəsiniz? 2000 manat götürsün, 2000 manat çoxdur ya, nə gündədir bu maşın? 1500 elə götürsün, kasıb adamdır da, gəldi bizə kömək də elədi, sağ olsun. Dedi, pulsuz eləyirəm, 10 manat çıxartdım, hörmətini elədim. 1000 manata Allah köməyin olsun, çox sağ ol, çox sağ ol. Qaqa, Mark usta, 1000 manat, qaqaş, 1000 manat ver götür. Deyir ki, onsuz da köhnətdən, indirəm, deyir, atıb qalmış. 1000 manat versin, götürsün. Oyda, 1000 manata, onda mənim üstümdə burada pul yoxdur, mənim qarajımdadır. Seyləyərəm, gətirərəm də sizin pulunuzu. Ya kart göndərərsiniz, karta göndərərəm. Problem olar? Yox, qaqa, nə problem, götür. Sənə pulsuz da qurbandır, prosto 1000 manat, 2000 manatdır deyə, 1000 manatda endirim elədim. Götür ki, xot deyə bilsən, apar, yəni düzəltdir də özün üçün, qəşəy maşını olar məncə. Amma köynə Toyota deyə, kim deyə Toyota'ya baxan? Toyota'ya baxan var. Yəni biz yavaş-yavaş düşək yola, siz özü çıxardarsınız onu. Gedək də yavaş-yavaş, gedək, yolumuz çoxdur ya ki. Yolumuz çoxdur. Malımız da çoxdur ya, bunları bir-bir daşımaq lazımdır ya, hamısı. Getdik, getdik. Ay baba, 1000 manata verdilər bizə, 1000 manata kişi, 1000 manata bilsən nə deməkdir bu maşın? Bunu canavar kimi yığmaq olacaq, canavar kimi. Bala, nə deyir, Toyota, köhnə Toyota da, buna kimdir baxan sən canı? Buna gör nə gündədir. Motoru zadı biraz normaldır məncə, pası zadı var da, biraz təmizləmək lazım. Bu maliyyarkası zadı, nə bilim, rənclənməyi, kraskası, disk təşər taxmaq lazımdır. Arfa sadı yerinə nömrəsi yoxdur ki bu. Yəni, bir dənə keçim içində baxım, üçü də belə püstür. Ay, bu nədir, uzay maşını oxşur ək. Baba, sən Ford'u apar ora, mən görüm, ya da Ford'u gətir bura. 6 silindir motordur da, görüm, xot deyə biləcəm. Primitikə zad verir, belə seynə zadla motorunu görüm, xot deyə biləcəm. Ford'u gətir, mən bir dənə motorunu əl gəzdirim bunu. Baba, yaxşı, gedirəm. Bir də bir dənə primitikə verir maşına. Neyinirsən bala bunu, neyinirsən dinən. 07-dən 06-dan düzət də. Bunun detalını harada tapasın sən. Gələ, primitikə verir bura, gözü qoşum özüm. So, gözə maşını yandırım. Ay, bizim Ford da yavaş-yavaş başını qoyur ay yerə. Nə var buna bax, görsən xotlanmır. Nə oldu ə bizim maşına kişi? Ay, motor başını qoydu yerə. Aha, xotlanmaq istəyir. Aha, xotlandı. Ay, dedim, nə oldu kişi buna? Birdən-birə, bu boyda maşın getdi özündən. Gözə görək, ya Allah. Xotlan. Xotlandı, söndü. Gözə biraz qazan zaddan verin. Yandı. Baba, yandı. Söndür maşını. Ay, işləyir, motor zad işləyir. Bunun biraz əl gəzdirsən motoruna zadına, bomba kimidir. Yağı zad da yoxdur bunun 100%. Davay, baba, sən gəl arxamca, mən yavaş-yavaş sürüm gətirim bunu. Ay, təkərlər zad da boşdur, amma eybi yox, heç nə olan deyil. Diskin zadını dəyişərəm. Oha, nə qorur bu? Ay, vəhşi deyə bunun motoru, vəhşi. Of, baba, nə qardın sən canım. Baba, sənə bir dənə maşın verdim. Vurdum, bundan elədim maşını. Gəl. Gedək Supranı aparaq. Baba, düz sür, dənə düz sür. Düz sür. Sən açqın hardadır, qaqaş? Sən açqın anı. Gəl. Elə sürüm ki, diskimiz, disk əyilsə də olar, problem yoxdur məncə. Gəl, baba, gəl. Oy, da, nə qarrə bu? Yüngülcə motorunu əl gəzdirirsən, bomba kimi. Biraz kraskasına zadına da fikir verirsən. Görün, bunun detanı tapa biləcəm. Ford Mustang-dən bir yerdə yığarıq da bunu. Ay, motorun yağı yoxdur deyə çox şey gedir, çox ağır gedir maşın. Ən azından işləyir, ya qaqaş, ən azından işləyir, halaldır bunu.
Gəl baba, gəl, gəl, çatdıq. Qarajımızın girişi harda da. Bu tərəfə, ay, bu tərəfdə də, ay, ay kişi, bu tərəfdə. Ay, nə bax, hara yoxa çıxdı, ay, səhv fikirdim, mən səhv fikirdim. Bu açqıyı da yaddan çıxardım, açqıyı da yaddan çıxıb qalıb. Gəldim, nəbə, gəldim, gəldim. Özür gülüm mən çəri. Hop, saxlayaq burada. Ay, əfsun, maşın söndü də. Yan, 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 yan. Aha, yavaş yavaş, xoddan, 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 xoddan. Biraz təlim arxadan, bəlkə xoda düşə. Hop. Sür, sür, sür. Buradan bura deyək. Neyse, belə-belə aparaq, heç nə olan deyil. Qaz verək. Hop. Xoddandı, şükürlər, şükür. Motor həqiqətən də çoxdandı, yəni yanmır. Bursa yağı zadı da yoxdur hələ. Saxla burada, saxla. Ay, bu səsə bax, əməlli başlı qaynatdığım motor. Sudan zaddan tökək üstünə, 100% partlayacaq motor. Bu motora gələk açım mən tərtəmiz, nə bilim, ya, sonuna qədər dəyişim də bunun. Biraz əl gəzdirmək lazımdır. Üngülvari maliyyənin zadını işləyim, disk təkər gedim gətirsirəm bunun üçün. Gözlə görüm, bu şeyi də burdan çıxardım Mustangimizdə. So, Mustangi də çıxartdıq, baba. Ay baba. Ha bala, gəldim, gəldim. Bala, sürədiyi tərtəmiz bu. Maşından səsə bax gör nətər səs gəlir. Ay, qaynadır hep motor. İndi nə edək? Bütün maşınları satmışıq. Əlimizdə bir dənə Ford Mustang ilə Supra var. Yəni baba, bunları düzəltsək bir dənə özümüzə qəşəyicə bir nə bilim, Lamborghini-dən zaddan ala bilərik də. Bilsən neçədir bunlar? Dəyərli maşınlardır hamısı. Ona görə də yığmaq lazımdır bunları. Rusca gedək dənə yükdən zaddan gedək bunların motorlarının zadını gətirək. Bunun üçün görüm mən nə tapıram. Antipasta dalım, bunun kraskası zadı, bütün detalları yerindədir. Bir dənə kapot almaq lazımdır buna. Biraz da spoiler zadı da götürə bilsəm qəşəng olar. Kraskasının zadını da alaq, maşına da bir dənə kraska mraska alaq, təkərlərin zadını, nə bilim, motor. Ayda, buna motor gətirmək lazımdır. Buna, buna bax, oyuncaqdır elə bir. Gə gedək baba, gə. Gə gedək görək başımıza nə iş gəlir. Ya da sən qal burada, oğurlayı beləyərlər. Mən gedim, dən tez bazara yük gətirim, gəlim. Bunlar üçün detal alım, gəlim. Motorun üstünə zadına görsün, tök. Biraz soyusun. Getdim, gedim mən detalları alım, gətirim. Qabaqda yarış mərkəzi var. Vay, hara düşdü maşın? Düşdü dəriyə. Qabaqda yarış mərkəzi var. Yəqin ki, olsa-olsa orada olacaq. Başqa heç yerdə olmayacaq. Bura hardan girmək mən? Aha, buradan girə bilərik məncə. Gəlim arxaya. Düz yanımızda da sür, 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 sür getdik. Ay, pis cəzada Ford-la çıxmışam. Ya. Bəlkə biraz yüngülvari, yüngülvari oynayayım burada. Hop, qəşək. Nəsə. Ola Ford'a bax. Hey, Ford neynir qaqaş? Qan eləyir Ford. Uf, yavaş, yavaş, yavaş. Ay, biz oraya qətər keçək. Görüm, oradan yol var, keçim ora. Buralarda yol yoxdur. Buradan girək. Olsa-olsa bu şahmarda olacaq. Şahmar yarış maşını yığırdı. BMW. Gəlin görün buradadır. Oo, xala oğul, necəsən Şahmar? Ay, sən BMW yığmışsın, bir dənə özvə maşında, Monboza'da. Bu motorları zadı hardan tapmışsan? Salam qoya, salam. Motorları bir dənə dayı var. Nə bilim, çoxdandır, düz əvvəlkinin pilotu olub. Burada deyil prosta, biraz qabaqdadır. Yəni, xarabalığın içindədir, amma bir dənə yanda konteyner var. İçində nə bilim, 50 min dənə motor, təkər, nə bilim, hər bir şey var da. Amma heç kim tanımır. Mənə keçən dəfə uşaqlar məsləhət görmüşlər, getdim onun yanına. Sizsən sən də bir dənə get də, bu hardasa biraz qabaqda sağdadır. O, xarabalıq görəsən, qabağında konteyner var, bir dənə köhnə paslanmış maşın var. Orada dinən, mənim adımı çək elə verəcəklərsən. Ucuz qiymətdən verir, özlər. Nə istəsən motorlar zadlar, təkərlər, hər bir şey var orada. Mən də bu BMW-ni yığıram Monboza'da. Biraz normalli, biraz da pul lazımdır, maya lazımdır da qalmışıq belə, əlimizdə heç nə yoxdur. Görək də yarışlara zadı qatılacam, bu yarışlara uçsam qəşəng pul vermədi mənə. Aa, sən özü tutmusan ha qaqaş, yarışlara zadı qatılırsan. Öpürəm qaqa, gedim dənə görüm tapa biləcəm onu. Sən Sivyaza çıxdıq 100%. Xotda xaloğlu Şahmardı, bu Monboza'da oynayır. Qəşəng maşınlar zadlar yığır, BMW-ni yarışlara qatılacam bir iki günə. Gedək görə hansı tərəfdə də bu. O, pistə də çıxdıq sənə, bir dəqiqə girəcəm ora, bura maşın əzləyəcək, xaçlı olacaq. Hansı tərəfdədir, qabaqda olmalıdır 100% o. Gedim görüm tapa biləcəm, xarabalıq bir tərəfdədir. Onda olsun, bir olsa onda olacaqdır, nə bilmək. Xarabalıqda Supran motor nə gəzir? Xarabalıqda Ford Mustang motor nə gəzir, qaqaş? Nəsə gedək də, gedək görə buralarda. Olacaq kənd deyə olsun da, çox böyük bir şey deyil bura. Bir buradan içəri gir, girək qaqaş, içəri gir, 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 gir. Köhnə maşın. Bir də bu. Saxla burada. Salam dayı, salam. Narahat elədim, sən özür say. Deyirlər qəşəy detal zad var. Məsələn, bir şey göstərə bilərsiniz mənə? Kimsən bala?
Əbət al, burada heç nə yoxdur. Görürsən xarabaxanadır bura. Dayı Şahmar göndərmir, mən Şahmar dedi, bu sizdə qəşəng detallar, zatlar var. Mən ustayam özüm, maşın yığıram. Yəni bir dənə Toyota Supram var, bir dənə Ford Mustang'im var. Ona heç yerdə detal tapa bilmirəm. Ford Mustang'a nə qədər axtarmışam, heç kimdə yoxdur. Bala, sən Şahmar göndərib, dinən də bayaqdım. Gəl, gəl bura, sənə gör nələr göstərəcəm burada. Gəldim dayı, gəldim. Konteyner içində nələr var ki, qaqaş. Belə indi heç nə açıb sizə göstərəməyəcəm, çünki bomboşdur. Nəysə, elə eləyik ki, elə bir nəsə göstərdim, nəsə götürdük. Ola ola ola. Ay bir dəfə mənim ürəyim getdi özümüm. Həqiqətən də siz də bayaqdan da düşmüş üçələzada. A bu dayı sağ olsun. Bir dənə araba yağı verdi bu təkərləzada vurmağa. Bir də ki motoru zadın sizə tökməyə bir bacıq yağ verdi. Bir çoxdanlı qalıb xarab olacaq. Hələ 2 illik srokları var. Maşınların bütün detalları da hamısını yığdım xarabxananın içinə. O nələr nələr var idi kişi burada. Nələr nələri. Bilmirəm ta. Pulum çatmadı çoxsuna. Yəni bir dənə Ford Mustang-lə detallarına zadına. Yəni bir dənə Ford Mustang-in detalına hardasa 5000 pul verdim. Çox bahalı detallar var ha. Amma çox şeylər aldım da. Tək motor almamışam. Yəni tək bir dənə Ford Mustang. 10.000 pulum var idi. 1000 manatım maşına verdim. BMW-mizi zadını satmışdıq. Bu Mercedes BMW söhbəti vardı. Oradan da 1000 manat vermişdilər. Bir qəşəng pul var idi. 10.000-ə yaxın pul yığmışdım. 1000 manatın maşına verdim. 5.000 manatımı qutuya verdim. Qaldı yerdə nə qədər? 4.000 manat. Nə bilim onunla nə edəcəm mən? Biraz yığırıq, sonra təzədən ola yavaş-yavaş. O, bunları da yığıb sata bilsəm qəşəng olar. Amma bunu satmağa ehtiyac yoxdur. Çavuş Bədolova dedim ki, mənim maşınlarım bitib. Xəbər yoxdur ki ondan. Hara yoxa çıxdı, necə yoxa çıxdı bilinmir. Bunu da yükləyən maşının içinə, yağımızı da ataq maşının içinə. Biraz qabağı verək. Bu maşın yağı yaxşı ki verdi mənə. Həqiqətən də yaxşı bir şeydir. Hər dəfə gedəndə adi bir dənə motora yağ vurmaq üçün nə qədər pul verirəm? 100 manat, 200 manat pul verirəm. So, hazır. Gəl bura getdi babamızın yanına. Ford biraz da döz sən canım, biraz da döz. Ən azından bizi yola ver. Motorun da gələk bunu açın, biraz yığın. Yəni, ara sıra şey yavaş-yavaş fikir verirəm ki, atqaz eləməyə başlayır maşın. Hop, qazı basıram, buraxır. Motor yavaş-yavaş, yəni karpkasında gecikmələr baş verib, nə bilim. Yavaş-yavaş qızdırmağa başlayıb. Hələ ki çəkir. Buna bax, atmır motor. At da üçüncü skorsa. Aha, indi atdı. Çox gecikdirir karpka. Yavaş. Bunları da gətirdiyi hazırdır. Bir dənə qaldı bunları maşınları yığmaq. Saxla, hop, yəni gözlə görüm. Ay, söndək, ay, nə gözlə dönə bir dənə arxaya verim. Nə olub Ford? Yenə söndü. Fordu saldım qarajın içinə. Yağlarımızı boşaltdım bunun içinə. O birisi yağı da boşaltdım bunun içinə. Sən demə burada 2 dənə təzə bacıq var imiş. O birisi köhnə idi. Detallarımız buradadır. Birinci Ford Mustang-i yavaş-yavaş yığaq. Görək burada nə var nə yox. Siz adı səliqəlidir. Siz adı normalidir. Birinci təkərlərini qoyaq. Hardadır bu? Arxa suspansiyonun qoydum. Qabağın bu təkər yerini qoydum. Qabaq buferini taxdıq üstünə. Qəşəng idi özü qabaq buferi. Buna bax, əməlli başdı. Əsas yerini qoydum. İndi qaldı motor. Motoruna da bir dənə baxaq. 289-luq V8 motordur. Köhnə motorlardandır amma. Görün motorun başqa nəyi var? Bunlar lazım deyil. Enginə blok. Performans qoymayacağam. Yəni normal bir şey olsun da çox vəhşi kimi istəmirəm. Üstünə bir dənə Stage Performance 1 qoydurdum soyutma sistemi. Motorlarda deyirlər biraz qızma problemi var, ona görə bunu taxdıq. Çox yandırmasın deyə. Nitrazad lazım deyil. 2 dənəli standart bəsdir. Res qoyaq bir dənə görə nə olur. Aha, res ekstrat da taxdıq. Motorumuz demək olar ki hazırdır. Qaldı qabaq buferi. Dostlar, mən bir dənə bunu antik vari yığım gəlirəm. Getdim. Və dostlar, gördüyünüz kimi 2 maşınımız da hazırdır. Suframızı qaqaş konkret yığdım da, konkret yığdım. Ford Mustang-imizdə konkret Bumblebee versiyasında elədim. Bumblebee. Arxa təkərlər biraz nəzik, qabaq təkərlər biraz nəzik, arxa təkərlər biraz qalın. İç hissəsini sarı rənglə də vinilləşdirdik. Babam sağ olsun vinili zadı vurdu, tərtəmiz. Gözəl əl işi var imiş. Axırda bu kişi işə yaradı. Üstünə bir də roof bar qoydurdum. Arxasının bir dənə detalı çatmır. Onun sifarişlə gətirəcəyi sapsarı kraskalatdırdıq. Supramıza Brabus təkərlər taxdıq. Toyota VSF Ford. Toyota da öz sözünü deyən maşınlardan olur. Ford Mustang də öz sözünü deyən maşınlardan olur. Karbon, belə deyim də, karbonla işlənmiş bir üstünə kapot taxmışıq. İçində göstərim. İçinin demək olar ki rolunu dəyişdim. İçinə biraz əl gəzdirdi, yüngül var. İçinin detalı da o qədər deyil, amma yəni güncələmələrlə falan hamısı gələcək çox yaxında. İstəyirəm bunlarda yüngül var test eləyək və videomuzu sonlandıraq. Əgər video xoşunuza gəldisə, like eləyib abunə olmağı unutmayın. Çox bölümlərdə də demirəm,
Amma sağ olsunlar abone falan da olurlar, like de edirlər. Başlayaq bir yavaş yavaş maşınımızı, birinci supramızı yoxlayaq. Hop. Hop. Köşey, köşey. Yəni vəhşidir də, vəhşi. Birinci skorsa yəni dağıdır özünü. Çox sürətlə sıxmayacağam. O birisi kanalda bu maşınların videosunu tapa bilərsiniz. O birisi kanalda da maşınların sürüş versiyalarını yayınlayacağam. Su testindən falan da kesirdə. Hop. O qəşəydi ya, qəşəy. Saxlayaq. Maşınımız avtomatik söndü ki. Ford Mustang-imizdə yoxlayaq yüngülvari. Motorumuz biraz yüngül səs eləyir. Hoppa. İkinci sürət. Səviyyədir ya Ford Mustang-də. Basa bununla yarış eləməyəsən də normal şəkildə yavaş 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 tadın çıxarda sürəsən. Hop. Səsinə falan. Bu anda səsi də görüntüsü çox pesatdır. Düzü sürəti də sürətdir ya. Sizə deyim elə deyən zəif maşın deyildir. V8 motordur. Amerikansı. Burası söndü. Motorun biraz problemi var. Yüngülvari gərək əl gəzdirin motorunu. Saxlayaq, saxlayaq. Ola, ola, dəymə, dəymə. Motoruna bir dənə filtr zat sifariş vermişəm. Biraz lip qoydurdum. Yəni motorun əslində üstündə belə bir şey olmalıdır. Onu sifariş vermişəm, gətirəcəklər. Bu maşınları da satışa qoyarıq. Yəqin ya da ki, saxlayaq, nə bilim, qarajda. Həqiqətən də yəni təsat maşınlardır ya. Hoppa. Bu maşınların sürüş testini o bir kanalımıza tapa bilərsiniz. Yəni sürəti nə qədərdir, nə qədər gedir və yaxud da səsli bir şəkildə olmayacaq, ancaq mahnı ilə falan. Özünə yaxşı baxın, sağ qalın, salamat qalın. Geri bölümlərdə sizlə olacam. Getdik.